Sağ ol. Elizə yazmaq lazımdır. Çox bəsik etmişəm. Soyadınız? Abdullayeva. Adınız? Demirə. Doğulduğunuz yer. Təşəkkür edirəm. Belərlə zəngin olan qədim Şəki şəhəri həmçinin gözəl sənət nümunələrlə də zəngindir. Bu gözəl sənət nümunələrinin içərisində şəbəkə sənətinin özünə məxsus yeri vardır. Şəbəkə sözünün mənası tor və barmaqlıq deməkdir. Yəni, mismar və yapışqan olmadan taxtaların bir-birinə qeydirilməsi nəticəsində ortaya gözəl sənət nümunəsi çıxır. 1762-ci ildə inşa edilmiş Şəki Xan Sarayı da şəbəkə sənətinin ən gözəl nümunəsidir. Bu video belə başlaya bilərdi. Lakin bildiyiniz kimi vətəndaşlarla artıq söhbətlər etmək olmaz. Xaltaçılıq kənd daxmalarında yaranan və zaman keçdikcə incəsənətin ən mühüm növlərindən birinə çevrilən sənətdir. Xalçalar firavanlıq simvoludur. Yaşayış yerlərinin bəzədilməsi və sidilməsi üçün istifadə olunur. Xalçaçılıq sənətinin bir qolu noyabr ayında UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına salınmışdır. Xalçaçılıq rəmzlərlə zəngin olan ulu əcdadlarımızın zaman-zaman bir-birini ötürdükləri məktubdur. Zaman keçdikcə incəsənətin mühüm sahəsinə çevrilmiş xalçaçılıq bu gün də yaşamaqdadır. Xalqın tarixi onun yaratdığı qədim sənətkarlıq nümunələrində öz əksini tapır. Sadə ələməyinə əsaslanan əşyalar, məişət avadanlıqları sonralar həmin dövrün maddi mədəniyyət nümunələrinə çevrilir. Belə sənətkarlıq sahələrindən biri də dulusçuluqdur. Dulusçuluğun aparıcı sahəsi məişət keramikasıdır. Təmiz saxsı qabların uzun ömürlülüyü onların hazırlama texnologiyasından asılıdır. Təmiz saxsı qablar bir-birinə dəydikdə keramika səsi çıxmalı, hazır məmulat qızılı rəngə çalmalı və onların üzərinə nə qədər ağırlıq salınsa da sınmamalıdır. Bu məhsulların hazırlanmasında əsas məmulat olan gil yaxşı seçilməli və onun yoğrulma prosesi tələm-tələsik olmamalıdır. Vətəndaşların nəzərinə zəhmət olmasa zinət əşyasını itirən şəxs məlumat köşkünə yaxınlaşsın. Arxeoloji tədqiqatlar və əsasən də qəbirlərdə aşkar edilmiş bəzək əşyaları, xüsusilə özlərinin formalarına görə, istifadə olunan metalların rəngarəngliyinə görə fərqlənirlər. Bəzək əşyaları adətən metaldan, gildən, pastından hazırlanırlar. Bəzək əşyalarına qadınların boyunbağları, qolbağları, sancaqları, asma bəzəkləri aid etmək olar. Zərgərliyin ən çətin məqamları odur ki, deyəndə, zərgərlik çox dəqiqlik sevən bir şeydir. Zərgərlikdə hər zaman dəqiq olmalısan və çətin sənətdir, həqiqətən də. Çətin sənətdir. Yəni, bir milli belə burada rol oynayır. Sənin düzəltdiyin məlzəmənin yəni, işi necə olacaqsa. O bir milli belə rol oynayır. İnsan belə götürək də, sən hər bir şeyi düzəldirsən, ona bir belə balaca bir şeyə 10 gün olur ki, vaxt sərf edirsən, onu sevməyə bilməzsən. Sən onu demək olar ki, yaradırsan. Yəni, yaradırsan. Heç nədən bir metal parçasından gözəl bir iş yaradırsan. Və mənə elə gəlir ki, mənim hər işim mənim üçün ən sevdiyimdir. Hər mənəli işim, bütün işlərim mənə ən sevdiyim işlərdir. Sevmədiyim iş zaten olmaz. Sevmədiyim iş olanda bizdə belə bir şey var, sevmədiyin işi əridirsən, gedir, təzədən bir də gedirsən. Bir sənətim vardır dünyada, həyat, etibar etmə onu ya da, vardır onun qızıl qaydası, daim üzündə gülüşün olması. İnsan öz qismətini yaradandır, düşüncələri hisslərə qatandır. Bir gün yaşa dolu çiçəklər açar, doğma ailəsindən qanat sırpar. Özünə çılğınca bir məqsəd seçər, ona çatmaq üçün hər yoldan keçər.
Bir gün məftun edən bir afət çıxar, onunla hər yerdən ziyafət çıxar. Amma həyatın var bir özəlliyi, dostluqda gizlidir onun gözəlliyi. Asan yaşanmazdın bu həyatda məyər, bu sənətdə könüllü olsan əgər.